Əvvəlcə sosial şəbəkələrdə Gürcüstan sərhədçiləri tərəfindən Ermənistana getməli olan Rusiyanın humanitar yükünün yoxlanması kadrları peyda oldu. Yoxlama zamanı Moskvanın humanitar yardım əvəzinə Ermənistana hərbi yük göndərməyə çalışdığı aşkarlandı. İndi İran tərəfi ilə də analoji insident baş verib. Belə qənaətə gəlmək olar ki, Ermənistan Qarabağda çirkin bir provokasiyaya hazırlaşır və buna nail olmaq üçün onlara Moskva və Tehranın müəyyən siyasi dairələrindən dəstək gəlir. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu barədə ekspert, politolog Aleksey Varanenko sosial şəbəkələrin İran segmentində bu ölkənin Ermənistan vasitəsilə Rusiya sülhməramlılarının nəzarətində olan Azərbaycan ərazilərinə yardımların çatdırılmasını əks etdirən qalmaqallı görüntüləri şərh edərkən deyib. Əgər yük Laçın dəhlizi vasitəsilə çatdırılırsa, bu barədə mütləq Azərbaycan tərəfinə məlumat verilməli idi. Əgər bu, həqiqətən Xankəndindəki erməni ailələrinə humanitar yük olsaydı, Bakını rahat şəkildə məlumatlandırmaq olardı. Bununla da onlar öz yüklərinin təhlükəsiz və açıq şəkildə çatdırılmasını təmin edə bilərdilər. Amma əgər bu iş gizlin görülürsə, onda təbii ki, burada humanitar yükdən söhbət belə gedə bilməz. Ola bilsin ki, İrəvan Qarabağda müəyyən təxribat törətməyi planlaşdırır. Bakı buna hazır olmalıdır deyə politolog əlavə edib.